Novruz bayramı ilə əlaqədar istirahət günləri olsa da, asan xidmət əməkdaşları iş başında olublar. İdarə və təşkilatlar işləmədiyi üçün vətəndaşların yaranan problemlərini yerindəcə həll etmək üçün səyyar xidmət göstərilib. Asan xidmətin səyyar avtobusları Qoşaqala qapısına dayanaraq Bakı sakinlərinə xidmət göstərdi. Dünəndən bugünə kimi, belə deyək, haradasa onlarla vətəndaş müraciət edib və xidmətlərdən faydalanırlar. Nəzərə alsaq ki, bu səyyar avtobusumuzda Qoşaqala qapıları yanında quraşdırılıb, burada xidmət göstərir və yeni Novruz bayramının şənliyi ilə bağlı belə deyək, paytaxt sakinləri içəri şəhərə gəldikdə və əlbəttə ki, kimisə sənədlə bağlı hər hansı bir məsələ aydınlıq gətirilməsinə ehtiyac duyulduqda bizim əməkdaşlar bu məsələdə onlara yardımcı oldular. Bayram ərəfəsində şəxsiyyət vəsiqəsini, ümumi vətəndaş pasportunu dəyişdirmək və yaxud da yenisini almaq istəyənlər səyyar avtobuslara müraciət edə bilər. Burada pasportla yanaşı sürücülük vəsiqələrini də dəyişdirmək, eləcə də daşınmaz əmlakla bağlı sənədləşdirmə işlərini həll etmək mümkündür. Mənim də bəzi suallarım vardı, çox məmnuniyyətlə cavab aldım və cavab məni qane elədi. Asan xidmətin səyyar avtobusları martın 24-nə dək içəri şəhər Qoşaqala qapısının yanında fəaliyyət göstərəcək. Martın 25-dən etibarən isə Quba, Qusar, Xaçmaz və Qobustan rayon sakinləri də Sumqayıt Asan Xidmət Mərkəzindən istifadə edə biləcəklər. İlqar Qulusoy, Ceyhun Mustafayev.